Bir müddət əvvəl Ermənistan parlamentinin sədri Alin Simonyanın qardaşı Karlena Simonyanın həyat yoldaşı Ani Gevorkyanın həbs olunduğu barədə məlumat yayılmışdı. Publika az xəbər verir ki, Qrapadak nəşri Gevorkyanın nədə ittiham olunduğunu öyrənib. Nəşr yazır ki, o uzun illər dünyanın ən məşhur təşkilatlarından birində Sinerji-də işləyib və proqram menecer olub. Təxminən il yarım əvvəl isə Sinerji Ermənistan İqtisadiyyat Nazirliyinin elan etdiyi tenderlərdən birində iştirak edib. Orada 4 şirkət yer alıb. Lakin tender ləğv edilib və Sinerji qalib gəlməyib. Məlumata görə ibtidai istintaq orqanının Ani Gevorkyana qarşı irəli sürdüyü ittihamların əsasını məhz bu yerinə yetirilməmiş tenderlər təşkil edib. Hraparakın əldə etdiyi məlumata görə həbs olunan digər qadınlara, Ermənistanın İqtisadiyyat Nazirinin müavini Ani İspiryana və Nazirliyin şöbə müdirinə qarşı ifadə almaq üçün Gevorkyanı saxlamağa çalışırlar. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.